Bugün sabiq Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə çağırılması ilə bağlı məlumatlar yayılmışdı. Musavat.com saytı sabiq MTN rəhbərinin Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsindən çıxarkən çəkilmiş fotolarını yayıb. Qeyd edək ki, Eldar Mahmudov 2 il öncə tutduğu vəzifədən azad olunub. Onun rəhbəri olduğu Milli Təhlükəsizlik Nazirliyi isə ləğv olunaraq yerinə Dövlət Təhlükəsizlik Xidməti yaradılıb. Ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyin ondan çox yüksək rütbəli zabiti isə hazırda həbs həyatı yaşayır.